qəhrəmanı Səttarxan, onun silahdaşı Bağırxan, daha sonra Şeyx Məmməd Xiyabanı xalqın azadlıq və demokratiya uğrunda apardığı mübarizəyə başçılıq edir. Mücahid və fədailər qalib gətirir. Gördüyünüz bu səngərlər Səttarxan mücahidlərinin Təbriz küçələrində tikdikləri səngərlərdən biridir. Xalq xaricdən kömək alan irticaya qarşı 6 il mübarizə etdi. İrtica bu müqaviməti sındırdı. Lakin xalq məğlub olmadı. Səttarxan bayrağı o gündən milli azadlıq və istiqlaliyyət uğrunda vuruşanların əlində yerə düşmədi. Alman faşizmi ilə qanlı vuruşmalar şiddətləndiyi günlərdə bütün dünyada əzilən millətlər arasında azadlıq hərəkatı gücləndiyi bir zamanda bu bayraq yenidən yüksəldi. İran-Azərbaycanı xalqı yaxşı bilirdi ki, azadlıq əldə etmək üçün yeganə yol amansız mübarizə və silahlı isyan yoludur. Odur ki, bütün kəndlərdə fədai dəstələri təşkil olundu. 1945-ci ilin avqustunda ölkənin hər tərəfində miting və nümayişlər başlandı. Demokrat firqəsinin görkəmli xadimlərindən biri, Atəşin Natiq, Azad Vətən, yorulmadan kəndli yığıncaqlarında danışırdı. Xalq hərəkatına Demokrat firqəsi rəhbərlik edirdi. Demokrat firqəsinə pişəvəri başçılıq edirdi. Demokrat firqəsi 1945-ci il sentyabr ayının 2-sində bir bəyannamə nəşr edərək bütün xalqı azadlıq və milli istiqlaliyyət uğrunda mübarizəyə dəvət etdi. Fədailər mübarizəyə başladı. Əlimizdə vuruşmalar zamanı çəkilmiş kino sənədləri yoxdur. Lakin bu vuruşmalarda iştirak edən və öz xalqı üçün qələbə qazanan insanlar bunlardır. Xalq qəhrəmanları, unudulmaz insanlar. Məhəmməd Agahı, İran ordusu zabiti, təyyarətçi, onun simasını yadınızda saxlayın. O, mübarizənin ilk günlərində Tehrandan uçub Təbrizə gəldi və fədailərə qoşuldu. Qocaman fədailər gənclərlə yanaşı durdular. Səttarxanın silahdaşı Qulam Əli də onlarladır. İndi burada hərbi təlim keçirilir. Ordu hazırlaşır. Bunlar dünənə qədər hüquqsuz yaşayan, əzilən, Ərdəbil, Sərab, Urmiya kəndləridir. Onlar hərbi qaydaları hələ yaxşı mənimsəməmişlər. Bir çoxları hətta tüfəng tutmağı da yaxşı bilmirlər. Lakin tüfəng tutmağı bilməyən bu qəhrəmanlar əskərlik vəzifələrini namus və şərəflə yerinə yetirdilər. Burada da hərbi təlim gedir. Bura adı dillərə düşmüş Qulam Yahyanın qərargahıdır. Qulam Yahya, onun adı çəkiləndə düşmənin canına vəlvələ düşür. Qulam Yahya kimi bir çox yiğitlərin rəhbərliyi altında vuruşan fədailər hər yerdə qalib gəldilər. Ərdəbil ətrafında, Sərabda, Miyana tərəfdə, bu vuruşan fədailər müharibə sənətini hələ bilmirdilər. Atlılar piyadalara qarışır, piyadalar atlılara. Lakin onlar böyük qəzəb və şövq ilə düşmənə hücum edirdilər. Hər yerdə olduğu kimi Təbriz ətrafında da belə qızğın vuruşlar gedirdi. 2-ci il dekabrın 13-də axşam saat 8:30 dəqiqədə Tehran hökumətinin Təbriz qarnizonu təslim oldu. 3-cü İran diviziyasının komandiri General Qirəxşanı Təbriz qarnizonunun təslim şərtlərinə qol çəkdi. Hükümət dəyişdi. Yeni Azərbaycan milli hökuməti yarandı. İlk gündən başlayaraq hər yerdə fars dili, doğma Azərbaycan dili ilə əvəz edildi. 1945-ci il dekabrın 20-sində Milli Hükümətin 1-ci fərmanı imzalandı. Bu fərman Azərbaycanda Azərbaycan dilinin təsdiq edilməsi haqqında idi. Nəhayət xalq öz ana dilində danışmaq hüququnu qazandı. Nəhayət qəzetlər ana dilində çap edildi. Milli Hükümət başçılarının şəkilləri onların səhifələrini bəzədi. Yeni Milli Hükümətin 1-ci icrası. Hükümət başçılığına Pişəvəri seçildi.
O öz demokratik əqidəsinə görə ömrünün 12 il